BP Azərbaycanda yeni perspektiv yataqlarda işləri davam etdirir. Böyük potensiala malik belə strukturlardan biri Şəfəq Asimandır. Gələn ilin ortalarında burada ilk kəşfiyyat quyusunun qazılması planlaşdırılır. BP-nin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gary Jones CBC açıqlamasında bildirib ki, blok kifayət qədər ehtiyat vəd edir. Biz indi Şəfəq Asimanı tətbiq etməyə başlamışıq. Bura böyük potensiala sahib neft yatağıdır. Sahilə yaxındır. Bu dəniz blokunda indiyədə heç bir geoloji kəşfiyyat işi aparılmayıb. Blok dənizin dərin sulu hissəsində suyun dərinliyinin təxminən 600-800 metr olduğu bir ərazidə yerləşir və kollektorun dərinliyi təxminən 700 metrdir. Əməliyyatçı olaraq BP 50%, həmçinin SOCAR da 50% paya sahibdir. BP və SOCAR bundan öncəki təcrübələri birləşdirib, birgə iş aparmağa hazırdır. Şəfəq Asiman üzrə ilk kəşfiyyat quyusunun planlaşdırılması işləri də davam etməkdədir.